Toxic deyir ki, kişi heyvan sənətidir. Amma deyərdik ki, sənət kişi sənətidir. Yəni, nə mənadır ki, buna qüvvə lazımdır. Sizlə düz xalça necə toxunur, həvə döyüləndə onun qüvvə lazım ki, ilməni otuzdurmaq. Nənəm gilə gələndə qonaqlar gəlirdi. Dedilər ki, biz çəkinə çəkdik. Falan qədər qazandıq, falan qədər elədik, çəkdik. Nəsə ondan mənə həvəs qalıb, uşaqlığım hələ belində vaxtı ki, xalça çoxdur. Profesional xanalar aldıq ki, işi başlayıq. Yəni, sapını, əyəl işini zarını hamısı fəaliyyətə başlamaq istəyir. Biraz durğunlu bu şey, xəstəlik girdi ortaya, biraz çətinləşdi işimiz. Başlayanda nəsə bir ideya gəldi başıma ki, xalçan yaradaq bütün Balaxanın abidələrini bir xalça üzərində yığaq. Təzə ideyalar da gəldi, güzgü ilə xalça sintezi yaratmaq. Onu da artıq bir xalçamız hazırdır, nümunə kimi eləmişik. Bunun onun üzərində çalışırıq. Yəni yenilik, xalçaya yenilik vermək. Xalça söhbət edir. Xalça ilə tarixi bildirmək olur. Xalça ilə hətta kültür xətti var xalçaçılıqda. O biz naxış kimi baxırıq, ancaq o yazıdır.